Ukraynada vəziyyət getdikcə gərginləşir. Belə ki, Ukrayna Prezidenti Vladimir Zelenski səfərbərlik elan etmədən ehtiyatlı olanların hərbi xidmətə çağırılması haqqında qanunu imzalayıb. Qanun layihəsini Ukrayna Ali Radası 2021-ci il martın 30-da qəbul edib. Sənəddə qeyd edilib ki, Ukrayna Silahlı Qüvvələrinin və digər hərbi birləşmələrin xüsusi dövrlərdə səfərbərlik elan etmədən ehtiyatlı olan şəxslərlə komplektləşdirilməsi üzrə tələbləri təkmilləşdirir. Qeyd edək ki, qanuna əsasən, xüsusi hallarda çağırışdan yayınanlar cinayət məsuliyyətinə cəlb ediləcək.